Salam hörmətli izləyicilər. Bu gün mən sizə Səməd Vurğunun Ananın nöyüdü şeirinin təhlilini verəcəm. Əsər 2-ci Dünya müharibəsi illərində yazılmış, az bir vaxta geniş yayılmış, həm də əsgərlərin arxa cəfədə qələbə arzusu yaşayan insanların dilindən düşməmişdir. Bu şeir muharibə lehinə yazılmış əsərlərinin 1943-cü ildə Abşida keçirilən müsabiqəsində yüksək dəyərləndirilmiş. Dünya ədəbiyatında bu mövzuya həsr edilən ən qiymətli əsərlərdən biri kimi Nyu Yorkda çap edilərək hərbçilər arasında yayılmışdır. Şeirdə vətənə sədaqət, qəhrəmanlıq, fədakarlıq kimi hisslər səmimi şəkildə ifadə olunub. Şeirdə vətərə məhəbbəti ilə, qələbəsi ilə alışıb yanan əsgər obrazı yaradılmışdır. Yəni vətənə sevgisi ilə, deməli Aşıp taşan bir əsgər obrazı yaradılmışdır. Övladını qanlı döyüşlərə yola salan mətni Azərbaycan qadını, məğrur, qırılmadan dönməyən ana obrazı şeirin tərannüm obyektidir. Vətən rəmzi olan ana gözbəbəyi, ömür çəyi deyə müraciət etdiyi qəhrəman övladına öyüt nəsihət, xeyir-dua verir. Ana övladına düşmən qarşısında içəsinə tərpənməyi, silahını, atını hər zaman döyüş üçün hazır saxlamaqı tövsiyə edir. Ana xalq adətlərinə Xalq adətlərinə, xalq ənənələrinə sadiq olaraq döyüşə gedən oğlunun arxasında su səpir, ona qələbə ilə geri dönməsini tapşırır. Şeir döyüşə hazırlaşan övladın ana ilə sağollaşması ilə başlayır, ana oğlunu qucaqlayıb üzündən, gözündən öpür. Ana övladına bildirir ki, mən sənin anan olsam da sən bu ana vətənin çörəyi ilə bölmüsən, payızda meyvələr yetişəndə sənin də payını göndərərəm. Sən həmişə zəfərin sayını artır. Əsərdə şair özü də hadisələrə münasibət bildirib, şair deməli gördüyü səhnədən təsirlənərək ananın əllərindən öpərək onu etiramla etiramlı bildirir. Həmin anıya etiramla bildirir. Deməli, şeirin həm jan xüsusiyyətinə, həm də məzmun xüsusiyyətlərinə indi səfir verək. E, Geyb əsgər paltarını silahlandı qəhrəman onun polad sinəsinə çağışmadı ürəyi. Əvvela polad sinət nədir? Epitetimizdir bizim sığışmadı ürəyi ürə onun ürəyi onun rəyi polar sırasına sığışmadı nədir bu inversiya bəs inə ürəyi sırasına sığışmamaq nədir bu da oldu mübalığa şişirtmə dayan deyib yaxın gəldi öpdü onun alınından yay günün xoş səhəri belə dağlar küləyi dağlar küləyi səhər nə tə röpə bilər nədir bu metafor köçürmədir inversiyada öz yerində ana getdim salamat qal deyib öpdü qarnını ana git balasına açdı öz qollarını Burda xüsusi olaraq fikir verin. Ananın dilindən söylənən fikirlər, oğlun dilindən söylənən fikirlər və müəllifin dilindən söylənən fikirlər. Bu şeiri oxuyanda e, hər kəs bax bu 3 dediyim e, deməli yanaşmanı diqqətə saxlasın. Ana getdim salamat qal deyib öpdü bütün qarnına, ana get balasını asdı öz qollarına. E, deməli qafiyəyə fikir verin. 1-ci bəitdə AB, bu bizimdə CB. E, yəni 4-ü 1-lə 3-lə, deməli, 2-ci misra ilə 4-cü misra həm qafiyə oldu, 1-lə də deməli qəhrəman anlından, e, deməli 1-lə də 3-cü e, misra an, an qafiyə oldu. İndi keçək amma indi ki 2-ci deməli növbəti misraya fikir verək. Ana getdir burda aa getdi, getdi qarnını, qollarını. Amma burda nu getdi olmadı. Qafiyə sistemi özünü doğrurtmadı. Burda artıq məsnəvi kimi qafiyələndi. Gözünə öpə öpə bağrına bastı onu. Ana yurdum bu qəhrəman, bu namuslu oğlunu. Deməli oğlunu yurdun övladı adlandırır. Yurdun ıı, deməli ıı, ki, oğlu kimi qiymətləndirir ki, ana gözünə öp, öpə öpə bağrına bastı onu. Dedi, ana yurdum bu qəhrəman, bu namuslu oğlunu. Üz istən bunu ə, ə, deməli müəllif deyir artıq. Ana demir. Dedi oğlum, gözbəbəyim, sənə ömür çəyim. Deməli oğluna müraciət var. Kim deyir bunu? Ana deyir. Tarixlərin şahididir mənim bu ağbircəyim. Burada nə var? Metafor var və inversiya var. Tarixlər mənim bu ağbircəyim tarixlərin şahididir. Ə, deməli burada da inversiya var. Sənə ömürcəyim, oğlum, gözbəbəyim, ömürcüsəyim. Deməli müraciətlər əsərdə oğlum deməli oğlum gözbəbəyim Ömür çiçəyim. Üçlənə də mənim müraciət verdi ana birinci hissəsində. Yenə qafiyə sənə ki verin cüt-cüt qafiyəndir. Görürəm ki qəhrəmansan, sənə halaldır südüm, ana südün halal edir övladını. Qulağında yaxşı qalsın mənim sənə öyüdüm. Biz sənsiz də dolanarıq, uğur olsun yoluna. Yəni gözün arxada qalmamanı tövsiyə edir oğlana. Qılıncını çalan zaman qüvvət gəlsin qoluna. Yəni ehtiyatlı olmaq yox, əslində daha güclü olmaq, zəfər istəyir bundan. Məsələn deyək ki Basadan təbəgə gözü öldürdüyü bu yolda Basadan anası, atası bundan ə, döyüşdə ehtat edirlərsə, Cəvahir xatının özü də ehtat edirdi, şey odla qılıncıda camaşır döyüşə gedir. Amma burdakı ana deyir ki, yox, döyüş qəlviyyət gətir. Sən düşmənin qabağını igid tərpən vəquarla, tüfəngini təmin saxlatdan da tumarla. Deməli burda səvätvoğun bir məsələni bizim diqqətə çatdırır. Ümumiyyətlə ə, bu odun silahların qorunması, saxlanılması ə, haqqında qanunda da bu öz əksini tapıb ki, hansı ki ə, ə meta odlu silahlardan istifadə zamanı əvvəla bir şeyə saxla, yadda saxlamaq lazımdır. Əgər tüfəngin nülə hissəsindən, cansız ki, içi əgər tə, paslanarsa və ya içində müəyyən lif əmələ gəlirsə, tozlar, bax yığılarsa və s., atış zamanı ya sərtmələr baş verə bilər və ya hətta ki, ə, güllə həmin o silahın içərisində atdığın güllə orada yerişib qala bilər və sənin özünə xəsarət yetirə bilər. Ona görə də Ə, deməli silahdan istifadə edəcək şəxs ə, tüfəngini təmiz saxlamalıdır. Görə ana nədən xəbər var? Ana oğlunun silahdan istifadə haqqında qanunun qaydadan xəbəri var. Daha sonra atını da tumarla. Niyə atı tumarlamaq lazımdır? Bax bu sualı özünüzə vermisinizmi? Xüsusi adda sual verə bilərəm məsələn 9-cu sinif şagirdlərinə, bu sinifi, bu mövzunu oxuyan şəxslərə. Müəllif nəyi demək istəyir? Deməli at elə, elə bir heyvandır ki, atda ümumiyyətlə sədaqət isə daha belə möhtəşəmdir də. Yəni bir yerdə xalq təəccüblə də var ki, it, at daha çox sədaqətli olan heyvandır. Atda belə bir xüsusiyyət var. At nə qədər dəyək ki, nəvaziş görərsə, o qədər dəyək ki, sənin fikrini, düşüncəvi təyin edə bilər, duya bilər. Məsələn biz dəyək ki, Zəhər əsərində biz Neftalı çox deməli Mirməşəbəyin mərqasını görsə atın xüsusiyyətlərini təyin edə bilər, atın xarakter xüsusiyyətləri əsasında. Atı sən nə qədər tumar verərsə, nə qədər yaxşı qulluq eləyərsənsə, at sənin döyüşdə hansı addımı atacağını qabaqcadan təyin edə bilər. Ona görə də deyir ana deyir ki, atı bu tumarla ki, at sənin başa düşəb. Döyüşdə sən məsələn hansı maneuverdə sənə ə, dəstək göstərə bilsin. Gün ana nəyə oğlana verdi? Döyüşdə artıq ə, müəyyən bir demək olar ki, bir taktika verdi. Döyüşdə özünü necə aparması haqqında məlumatlar verdi düşmənin deyir qabağını igi tərəfəm vüqarlı ol. Yəni e, sən axı e, ana yurdun övradısan. Bir e, ananın yanaşmasına diqqət et. Yəni qafiyə sistemi yenə öz qaydasına AA BB CC gedir. Həmin yanaşma qalır. Öz yerində olsun gərək igidin yar garağı. Yerində olmaq yəni demək ki, yəni saz vəziyyətdə olsun. Hər gün yeni bir zəfərlə gəlsin onun sorağı. Yəni zəfər sorağını ana, ana istəyir. Əgıt balam, balası indi də bala deyim, ədəbiyyat övladına. Əgıt balam, hərcəncə öz ananla mən sənin çörəyi ilə böyümüsən bizim ana vətənin. Deyir sənin anan düzdür mənim, amma sən kimin çörəyi ilə böyümüsənsən? Sən ə, deməli ə, bizim ana vətənin çörəyi ilə böyümüsən. İndi yenə ə, burada indi çünki əsərin əvvəlində bizə dedi ki, ixtisarla verdim. Deyir payız vaxtı bağçamızın heyvanları dəyəndə, heyvanlar dəymək, yəni yetişmək mənasında az meyvə, meyvalarını dəyməsi. Dəyməsi. Şaftallar şirələri budağını əyəndə, yəni şaftallar şirələnəndən sonra yeməli olur da, normaldır bu. Göndərərəm sovqatını sənin də öz payını, sən də artır özünə nə zəfərlərin sayını. Artıq birində burada deyir hər gün yeni bir zəfərlə gəlsin onun sorağı, 2 dəfə zəfərin sayını artırması ilə bağlı. Zəfərində zəfər gəlsin, birində zəfərlərin sayını artır. Ana ikinci yanaşması ə e, sovqat da sənin payın. Burada demir e, əslində burada iki cür yanaşma surə irəli sürə bilərik. Bir yanaşma deyə bilərik ki, göndərirəm sənin dösbayının, səndə artı zəf zəfərlərin sayını. Həmin o nədir? Heyva ilə şaftalıdan da pay göndərməyini nəzərə tuta bilər. Ümumiyyətlə sovqat pay göndərməyədan nəzərə tutublar, amma bu mislarla ardıcıl verdiyinə görə şaftalı ilə heyvasının pay göndərməsini nəzərdə tutaraq sovqat göndərməsi nəzərdə tutulur. Yenə Bakıverin qafiyə qurşağı AA BD CC DD qafiyəsi qalır. Get düşmənin qabağında igid tərpan vuqarla tüfəngini təmiz saxla, atını da tumarla. Bax bu beyti yadda saxlayın. İndi qayıdırıq həmin bayaqçı yanaşmağa. Sən düşmənin qabağında igid tərpan vuqarla. Burada bir, birincisində hansı ki dedi ki, sən düşməni bu səndə nə cür dedi? Tüfəngini sən yoxdu Sən e, nədir? Get düşmənin. Bir burda deyir: "Gə sən düşmənin qabağına get, tərəfən Vüqarla." Amma ikinci bayatında dedi ki: "Get düşmənin qabağında get, tərəfən." Burda "Sən düşmənin qabağında igid tərəfən Vüqarla." İgid tərəfən Vüqarla da yerindədir, düşmənin qabağında da yerindədir. Birində sən, birində getdi. Amma tüyəngili təmir salatını da tumarla, bu misra olduğu kimi əsərdə 2 dəfə təkrarlanandır. Baftçı verin əcəb düşmən içə tərəfən buqarla tüfəngini təmiz saxla altında tumarla. Bu lində sən edici ikinci nə getdir. Yəni misra olduğu kimi təkrar olmuyor. Amma tüfəngini təmiz saxlatdın da tumarla olduğu kimi təkrar olunub. Əsgər artıq yola düşdü dağ tərəfinin yerinə. Əsgərin yola düşməsini müəllif nə ilə müqayisə etməklə göstərir? Dağın yerindən tərpənməsi ilə bərabərdir. Günəş yaydı şöhləsini vətənin göylərindən bu yola salanda Ana baxdı öz oğluna, su da sətti dalınca, şair qəlbi bu səhnədən ilhamını alınca, kim? Şair qəlbi bu ilhamını alınca, indi artıq şair özü sonra vurur ki, özüm demişəm. Yaşa dedi qəhrəman, qəhrəmana müraciət elədi kim? Şair. Yaşa dedi ey vətən, vətənə müraciət elədi. Sonra şair dodaqları öpdü ana əlindən. Deməli, oğul da öpdü şananın əlindən. Deməli, öpdü onun alınından. Yox, dayan deyib yaxın ana öpdü oğlunun alınından. Ana getdim salama deyib öptü qarnını. Bu oğul da öpür qarnını, tamam. İndi əlin vuruglamır da, əlindən öpür, üz göz üzünə öpür. Amma ana öz gözündən oğul, deməli, öz qollarını gözündən öpüb-öpə bağrına basır onu. Ana övladının deyib üz göz üzünə öpür. Və amma şair ananın əlinə ləpür. Deməli, burada şair qəhrəmana, vətənə müraciət edir, amma ana övladına müraciət edir çəkirsən. Övladına nə ne, deyəcəm mürəddət edir. E, övladına deyir ki, oğlum, göz bəbəyim, sənə ömür çüsəyin, igid balam, ananın mürəddətləri. Bu isə şairin mürəddətləri, ey qəhrəman, ey vətən. Və şairin dilindən çıxan səslərdir. Tüfənginin təmiz silahının tumarla hər ikisinin ana deyir. Daha sonra ana övladına deyək ki, vətənin övladı hesab edir. Elə düşünürəm ki, şeirin bir çox təhlil xüsusiyyətlərini mən sizə təqdim etdim. İndi isə gəlin keçək e, sizə e, Şeir janının təyin edilməsi ilə bağlı ə, sualımızı təqdim edəcək. İndi sizə təqdim edəcəyim bu şeir nümunəsinin, yəni ümumiyyətlə şeirlərin sonda verdiyim bu tipli janı xüsusiyyətləri ilə bağlı olan xüsusiyyətlərin ə, həmin verdiyim şeirə ə, aidiyyəti yoxdur. Bu verdiyim şeirə ayrıca konkret olaraq sizin ədəbiyyat nəzəriyyəsi ilə bağlı qabiliyyətinizi inkişaf etdirməsi üçün araştırmacılıq, ara deməli qaliyyətinizi inkişaf etdirmək üçün nəzərdə tutulmuş deməli tapşırıq nömrəsidir ki, hansı ki, siz bunlarla işlədikcən öz nəzəriyyə ilə bağlı bir-bir deməli ədəbi biliklərinizi artıra biləsiniz. İndi isə mən şeiri sizin üçün səsləndirirəm və inanıram ki, şeirin janr hansı janrda olduğunu və janr xüsusiyyətlərini şərh verməsini yaza biləcəksiniz. Bir neçə ildir ki, uyu bişrətə bilməmişəm. Əmrə ticarət nədir? İndi deyirlər hacı borcunda var, çox da var. Ondan mənə səfət xifrət nədir? Xiffəti qeyrətli edər mən ki heç. Bilməmişəm dəhirdə qeyrət nədir? Hər birinizə uğurlar arzu edirəm. İnanıram ki bu şeirin şan və xüsusiyyətlərini təyin edə biləcəksiniz. Kanalımızı bəyənməyi, abunə olmağı, paylaşmağı unutmayın.